Fransa hakimiyyəti Telegramın baş direktoru Pavel Durov'a qarşı mesajlaşma proqramında cinayət fəaliyyətinə icazə verdiyi üçün ilkin ittihamlar irəli sürüb. Bundan əvvəl isə o, 4 günlük sorğu-sualdan sonra 5 milyon avro girov müqabilində sərbəst buraxılıb. Lakin əlavə araşdırmalar tamamlanana qədər ona Fransanı tərk etmək qadağan edilib. O, məhkəmə binasını jurnalistlərin suallarını cavablandırmadan tərk edib. Mesajlaşma proqramının həm təsisçisi keçən ay başlayan geniş miqyaslı məhkəmə istintaqı çərçivəsində şənbə günü Paris yaxınlığındakı Le Bourget havalimanında saxlanılıb.